Ramil Səfərov azad edildi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sübut etdi ki, ədalət naminə darda olan hər bir vətəndaşının qeydinə qalır və onu unutmur. Ramil Səfərov da unudulmadı. 2006-cı ildə ermənilər Ramili ömürlük həbs etdirib bayram edəndə çox insan var idi ki, pesimistliyə qapılaraq xaçpərəst xaçpərəstin təəssübünü verməz dedi. Belə bir oğlun əcnəbi həbsxanalarda ölüb gedəcəyini söylədi. Amma gördüyünüz kimi elə olmadı. Ramil Səfərov Bakıdadır və bizim ümitsizliklə yaşadığımız bu 6 ildə Azərbaycan Prezidenti İlham Əliyev beynəlxalq hüququn, şəxsi nüfuzunun dövlətlər arası əlaqələrin imkan verdiyi bütün vasitələrdən istifadə edərək Ramil Səfərovun azad olunmasına çalışıb. Nəticə göz qabağındadır. Gördüyünüz kimi Ramil Səfərov artıq ümummilli lider Heydər Əliyevin məzarının üstünə əklil qoyub. Ulu öndəri böyük ehtiramla yad edir. Ramil Səfərov şəhidlər xiyabanı ziyarət edib, onların qanlarının yerdə qalmayacağını bəyan edir. Və bir də jurnalistlər qarışıq bütün millətimiz onun azad olunmasına sevinir. Prezidentə sağ ol deyir. Sağol deyir ki, bu addımla ermənilərin Ramili məhv etmək arzularını gözlərində qoydu və ümid var ki, Qarabağı almaqla hazırda panikaya düşüb tələm-tələsik Təhlükəsizlik Şurasının icrasını çağıran Sarkisyan başda olmaqla bütün erməniləri bir daha şoka sala biləcək. Buna bizim bütün imkanlarımız çatır. Həmişə azadlıqda cənab leytinan, səni hələ Qarabağda döyüşlər gözləyir. Mahir Atayeva, Qurban Hüseyn Vaqifoğlu, Kanal 25 üçün.